Dəyərli Fabellik komandası, sizləri 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İlin gəlişi münasibətilə təbrik edirəm. Yeni il üçün xəyallarını qurduğunuz çox arzularınız var. İstəkləriniz, arzularınız, məqsədləriniz xoşbəxtlik leysanı kimi o üzərinizə yaxsın. Yeni iliniz mübarək olsun. Yeni il boş bir kitab kimidir, qələm isə öz əlindədir. Özünüzə yaxşı bir hekayə yazmağı arzu edirəm. 2021-ci il daha çox sevinç, daha çox ümid, daha çox xoşbəxtlik gətirsin sizlərə. Yeni ildə yeni uğurlar, yeni sabahlar, yeni dostluqlar sizlərin olsun. Yeni iliniz mübarək. Yeni ilə sağlamlıq, xoşbəxtlik, uğur və bol gəlin gətirməsini arzulayıram hər kəsə. Qapınızı sevgi ilə döyəcəyiniz, sürprizlərlə dolu gözəl bir il diləyirəm. Yeni iliniz mübarək. Gələcəyi təşkil edəcək hər yeni gününüz əvvəlkindən daha gözəl, istəklərinizə uyğun və sizi xoşbəxt edəcək olsun. Yeni iliniz mübarək. Dünyanı dəyişmək istəsən, ürəyinə inan, sevginə sarıl, hərəkətə keç. Düşüncələrinin həyatını dəyişəcəyini unutma. Yeni iliniz mübarək. Bitməyən insan həyatda heç bir şey əldə edə bilməz. 2021-ci ildə səhvlərinizin az, müvəffəqiyyətlərinizin bol olması diləyirlə yeni iliniz mübarək. İnsan hədiyəsini ürəklə birlikdə vermədikdə sonra o hədiyənlərə deyərlər. Yeni illə tanrının bizə bəxşi ən xoşqundan sizin olsun. Yeni il hədiyəsində qucaq olun, oyanın. Yeni iliniz mübarək olsun.